bir söz demək istəyirəm Telli xanıma. Burada deyir ki, mən bizə vururdan sözü deyir, mən burada gülüb əylənmirəm. O sənin öz günahındır, ağılsızlığın ucbatından bu zulmü çəkirsən. O sözün bizə vurma. Və bu xanıma da bir söz demək istəyirəm. Dünən Nərim xanım dərin danışıb ağlayırdı. Bu gülürdü. İndi sən onu müdafiə edirsən. Niyə? Şəlalən deyirsən. Mən heç bir xanıma gülməmişəm. Mənim dərdim elə gülən lazımdır ki, bir dəqiqə çıxardaram, get nəyi də çıxardırsan çıxart, qoy heç baxsa. Burada bir xanım oturmuşdur, jurnalist sizin qonaq. O mənə sənin bilmədiyin hal-hazırda mənim gedən söhbətimin adamından danışırdı. Bir dəqiqə Aysa, sən çox şey bilirsən, biləm çünki göndərilməsən ona görə. Bir dəqiqə. Bir dəqiqə. Sən elə bilmə ki, elə bilmə ki, dedektiv memori. Sənin bildiğin şeyi, sənin bildiğin qədər. Onun ki qatını mən bilirəm. Qaldı ki sənə mənim evimdə bir dəqiqə burdakılara şamil elə bilən bir dəqiqə bircə saniyə sən yaşda balaca da ola bilərsən. Mənim yaşımda fərqiyyət yoxdur. Bir dəqiqə düz deyirsən. Yaşın fərqi yoxdur. Bilik yaşa baxmır. Bir dəqiqə. Bilik yaşa baxmır. Mən sənin ağlın var ki, bilikdən danışsan. Mənim ağlım gedə sənin ağlın olsun. Yox, sənin ağlın olsun. Mənim ağlım gedə sənin ağlın olsun. Mən satmamışam. Satmısan. Araşdırmışam. Araşdırmışam səni. Sən məni araşdıra bilməzsən. Araşdırmışam. Başı ucundan dön. Bax, mən bu sözü sənə deyirəm ki... Xoşqədəm xanım olaraq, gör nə deyirəm sənə. Keç otur əyləş, mənim qarşımda belə şey kimi dayanma. Keç əyləş. Mən əmri verə bilməsin sözünü. Mən əmri verirəm, baxır kiməsi, həkimlərə mən əmri verirəm. Verə bilməsin, keçdən başını sürür. Keç ruhi otur. Xoşqədəm xanım belə. Ağıldan danışır mən, Sənin ağlın olsun, sənin uşaqların əlindən alınmaz. Amma mənim uşaqlarım, ikisi də mənim yanımdadır. Əyləş. Bir dəqiqə, mən sənə deyim, sənin bilmədiyin çox şey. Sənin dediyin o uşaqsan. Yığırdım mənlə. Mən səninlə yığırdım, sən mənlə tanıyıram ki. Tanıya da bilməzsən, ürəyəm də mən zaten danışma burada işte. Mən danışığım budur. Mən zaten danışma burada. Başımı qapağın attırma sən. A, sən başımı qapağı atıb nə qayıracaqsan? Sən deyirəm, mənə. Mənim qarşımda buradakı bəzi insanları çıxmaq şərtindən, bir də evimin içindəki çıxmaq şərtindən kimindən asılı olmayaraq. Yaxşı an olsa, nə? Elə bilərsən onu. Sən məni, mən satmamışam, bir şey olmayı. Mənim iş uşağı mənim yanımdadır. Mənim uşağım az qaldı. Aydın, mənim iş uşağım... Sən olaraq, sən olaraq, sən uşaqları belə görmürsən. Qaldı ki, mənim uşaqlar ikisi də mənim yanımdadır. Görürəm. Göstərmir, Aysun, amma haq subut mənim uşaqlarım. İkisi də mənim yanımdadır. Qaldı ki, satmaq söhbətinə. Bir dəqiqə, icazə verin. Türkiyə ilə bağlantı oldu mu, Şahin? Mən səni gözləyirəm.